بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين والعاقبة للمتقين ولا أدوان إلا للظالمين رب اشرح لي صدري ويسر لي أمري وهل لقدة من لساني يفقه قول عما بعد مهترم سلم الله إن شاء الله السلام عليكم ورحمة الله وبركاته أما سنرى Ramazan ayı davam edir, elhamdülillah. Artıq Ramazan'ın orta günlerindeyiz. Ve biz İmam er-Haccab'ın Zâdü'l-Mustaqni fi İhtisâr el-Muqni adlı kitabının kitabından oruç bölümünün şerhini davam edirik. Ve sonuncu 8. dərsdə biz götürdük həmçinin yenə də Ramazan hilalının ehkamlarından ə e, 5-ci bölməni götürdüyü səhv eləməyəmsə. Bəli, 5-ci bölməni götürdük və indi kitabın e, şərhini qaldığımız yerdən davam etdirərik. Və bundan sonra müəllif Hicrətin 968-ci ilində vəfat edən İmam el-Haccavi Musa ibn Ahmed ibn Musa ibn Salem ibn Musa ibn Salem el-Maqdisi as-Salahi Şarafuddin Ebun Neca el-Haccabi el-Hanbeli Zadul Mustaqni fi ihtisar el-Muqri adlı, kitab adlı kitabının 126. səhifəsində sözünə davam edərək deyir ki Ve men ra'a waqta hu hilal Ramadan ve radda qawluhu او راء هلال شوالن سما Əməllif deyir ki, yenə də, yəni Ramazan hilalının və ə, Ramazanın axırının hilalının, belə deyək, Şəvvəl hilalının əhşamları barədə bəyan edir. Və nə deyir? Deyir ki, əgər deyir, Ramazan hilalını ə, təkbir adam görərsə, yəni bir nəfər görərsə və xəbər verərsə, ə e, onun sözü rədd olunur. Bunun şərhinə gələcəyik. Burda nə demək istəyir müəllif? Buna toxunacağıq. Və ya Şəvvəl hilalını görmüş olarsa, yəni tək olaraq oruç tutur. Oruç tutur. Burada deməli yenə də keçən dərslərdə də toxunduğumuz məsələyə ki, dedik ki, nə dedik? Dedik ki, Ramazanın daxil olması ilə Ramazanın çıxması arasında hilalın görünməsinin, yəni hılalı hilalın neçə nəfər tərəfindən görünməsində fərqli əhəkamlar vardır. Əgər Ramazanın əvvəli daxil olması üçün bir nəfərin ayı görməsi kifayət edirsə, bir nəfər adil olan, yəni ədalətli olan siqa olan, güvənilən olan bir şəxsin ayı görməsi kifayət edirsə Ramazan hilalının, Şəvvəl hilalının, yəni Ramazanın sonu, Ramazanın bitməsi üçün Şəvvəl hilalının görülməsi üçün daha doğrusu 2 nəfərin görməsi gərəkər ki, oruc bitirilsin və ya oruc tamamlansın, Ramazan orucu tamamlansın və artıq iftar edilsin və ya artıq bayrama bayram edilsin, belə deyək. Yəni iki nəfərin görməsi gərəkər. Ona görə də məllif yəni burada nə demək istəyir? Deyir ki, birincisi, yəni iki dənə cümlə var burada, belə deyək. Və ya bir cümləni iki yerə bölmək olar. Belə demək mümkünsə. Birincisi Ramazan ayının daxil olması barədədir. 2-ci hissəsi Ramazan ayının bitməsi, tamamlanması zamanı ayın görünməsinin əhkamlarını özündə ehtiva edir. Ona görə də müəllif 1-ci nə deyir? 1-ci deyir ki və menə və menə vaxtı hilal-ı Ramazana kim Ramazan hilalını tək görmüş olarsa, fərudda qavluhu. Onun sözü, eee, yəni radd olunar, yəni qəbul olunur. Yəni qəbul olunması gərəkər. Yəni burada müəllif radd olunar sözü deyildikdə, yəni qəbul olunur. Əgər təbii ki, şəriəi cəhətdən, eee, ki şəriətin tələb etdiyi kimi, ki görülən şəxsin, yəni ayı görən şəxsin daha doğrusu, ədalətli və ya siqa, güvənən olması gərəkdir. Əgər o şərtləri həmin şəxs necə deyirlər, doldurursa, elə, yəni o şəxsdə həmin sifətlər varsa, o zaman onun sözü qəbul edilməlidir. Qəbul edilməlidir və keçən dərslərdə biz dərilləri götürdük ki, Quran-ı Kərimdə Allah Sübhana Taala nə deyir? ə e, fəmən şəhidə minkumə şəhərə fəriyusun sizdən kim ayı görərsə yəni ayın hilalını ayın girişinin hilalını görərsə o zaman nə etsin artıq oruç tutsun bu da yəni sabit olan hökmdür sabit olan hökmdür ki yəni əgər ay görülürsə artıq eee oruca başlamaq gərəkər və şeyxin də sözü buna dəlalət edir. Artıq oruca başlanılmalıdır. Əgər bir nəfər gəlib, məsələn, bir nəfər nəcür görə bilər? Məsələn, nəcür görə bilər? Nəcür ola bilər? Ola bilər ki, məsələn, açıq bir, belə deyək, çöllükdədir. Elə bəllidir ki, məsələn, indi müasir dövrdə şəhərlərdə hündür binalar var. Və bu da ayın zaman-zaman səmada müşahidə edilməsi üçün maneə təşkil edilən edən amillərdəndir. Əlbəttə ki, yəni məsələn daha hündür bir yerə, və, məsələn binaların çatısına, damına qalxıb müşahidə edilməsi mümkündür. Elə lakin çöldə, çöllükdə, belə deyək, düzən bir yerdə və ya hər hansı bir təpər və ya dağda müşahidə edilməsi daha asandır. Ayın müşahidə edilməsi daha asandır. Və beləliklə, yəni müəyyən bir adam, hər hansı bir şəxs elə çöldə olarsa və müşahidə edərsə, ayı görmüş olarsa, hansı ki, o görmüşdür, başqalarına isə görsənməmişdir. Yəni belə bir hal olmuş olarsa və gəlib həmin şəxs qaziyə xəbər verər ki, məsəl üçün mən falan yerdə ayı gördüm, falan yerdə idim. Elə və ayı gördüm. Ramazanın hilalını gördüm. Ə, o zaman eee qaziyə nə etməsi gərəkdir? Əgər həmin adamın güvənənən tanıyırsa, yəni həmin adamı tanıyırsa və güvənənən olduğunu bilirsə, əlbəttə ki, artıq fətva irad etməlidir, fətva verməlidir və cəmaət də oruca başlamalıdır. Elə? Yox ayar tanımırsa, necə Allah Rəsululu keçən dərsdə biz toxunduq o hədisə. Düzdür, o hədis zəif olsa da, yəni onun da əməl edilməsi, edilməsi belə deyim, mətlubdur. Nə dedi? Gəldi bir bədəvi hədisdə elə xəbər verdi ki, dedi ki, "Bəs mən ayı gördüm." Allah Rəsulullah sallallahu əleyhi və səlləm nə dedi? Dedi ki, "Bəs sən eee Allahdan başqa heç bir ilahın olmamasına və Muhammed sallallahu əleyhi və səlləm-in onun eee elçisi, peyğəmbəri olmasına şahidlik edirsənmi? Həmin şəxs dedi ki, "Bəli, edirəm." Və bunun üzərinə Allah Rəsulu Bilalə əmr etdi ki, çıxsın, əzan versin, yəni hündür bir yerə çıxsın elə əzan versin ki, artıq cemaat səhərdən oruç tutmağa başlasın. Bax, belə bir hədisdə bəyan olunur. Ona görə də əgər qaziyə həmin məsələn bir nəfər şəxs gəlib xəbər versə ki, bəs mən filan yerdə olarkən ayı gördüm. Ramazan hilalını gördüm və əgər qazi o adamı tanıyırsa, o adamın güvənən olduğunu, ədalətli olduğunu bilirsə, artıq onun sözünə etibar etməlidir və fətva irad edib cəmaatın sabahki sabahsı gündən oruc tutmağa başlamasına hökm verməlidir və ya fətva verməlidir. Əgər yox, məsələn, tanımadığı bir adamdsa və ya ədalətli deyilsə, məsələn, yalançılığı ilə və ya güvənlindən olmaması ilə və ya fasiq olması ilə tanınan, bilinən bir şəxsdirsə, bəli. O zaman onun sözünə etibar edilməz və e, hökm edilməz ki, artıq cemaat uruşsun. Çünki şərt olan, yəni ayı hilalı görən şəxsdə aranan vəsiflərdən ən əsası nədir? Onun ədalətli güvənlənən olmasıdır, etibarlı olmasıdır. Çünki bu yəni Ramazanın başlaması, qutarması bunlar yəni cəmaatı ilgiləndirən, cəmaat ilə əlaqəli olan bir hal olduğu üçün daha güvənilən olması gələcək. Yəni verilən hökm üçün daha güvənilən, daha e, isabətli olması gərəkən bir hökm verilməsi gələcək. Ehtimallara, şübhələrə, zənlərə dayanaraq hökm edilməz. Əgər məsələn adamın ə e, adilliyində, ədalətli olmasında və ya güvənən olmasında hər hansı bir problem, sıxıntı varsa, yəni güvənən adam deyilsə, fasiqdir və s etibar edilə, edilə bilən bir adam deyilsə əlbəttə ki onun sözünə etibar edilməz və ondan o şahidlik, yəni hilalı görməsi şahidliyi ondan qəbul olunmaz, rədd olunar, rədd olunması gərəkər. Çünki yenə də dedim, nədir? Aranması gərəkən vəsiflər həmin şəxsin ədalətli olması, fisqdən fasiqlikdən uzaq olması güvənən olması gərəkdir. Bəzi alimlər demişlər ki, e, hətta bir nəfər də gəlib Ramazan Ramazanın əvvəlini, yəni Ramazanın hilalını bir nəfər də gəlib xəbər verərsə, e, o e, ondan qəbul edilməməlidir və, və ya onun sözünə etibar edilməməlidir. Lakin bu e, rəy əlbəttə ki, e, yəni şər'i hökmə ə zidd olan yani şaz olan bir rəydə ona görə də məqbul sayıla bilməz. Çünki şəriətin bəyan etdiyi və ya şəriətin bizdən tələb etdiyi budur ki, əgər Ramazan hilalının girişini, yəni Ramazanın girişini bir nəfər şahidlik edərsə və əgər o gümanilən və ədalətli insandırsa, o ondan qəbul edilməlidir. Qəbul edilməməsi mümkün deyil və qəbul edilməməsi artıq şəriəyətə zidd olan bir addım olmuş olar. Belə belə uyğunlanmalıdır. Belə ə, götürülməlidir. Əgər həmin şəxs ədalətlidirsə, əgər həmin şəxs güvənəndirsə, o hökm ondan qəbul edilməlidir. Radd edilə bilməz. Radd edilə bilməz. Əgər yox, əd ədalətində və ya güvənilə güvənilliyində hər hansı bir sıxıntı varsa, fasiqdirsə və s. o zaman o zamana etibar edilməz. Yəni o rəyi, o görməni gücləndirən daha bir gör, bir nəfər aranmalıdır ki, e, görüm e, ay həqiqətən də görünübmi yoxsa görünməyib? Yəni ikinci bir şəxs elə o halda ikinci bir şəxs gəlib şahidlik etməlidir. Gəlib şahidlik edərsə ki, hə Mən mən də ayı gördüm. Elə? Mən də ayı gördüm. Əgər belə bir şahidlik olarsa, hə o zaman e, birinci şəxslə bərabər və ikinci şəxsdə əgər ədalətli və güvənən olmuş olarsa, o zaman əlbəttə ki e, onların sözünə etibar edilir və artıq hökm verilir, fətva verilir və e, insanlar uğruşdumağa başlayır. Bax belə bir Hüküm bu Ramazan ayının əvvəli ilə əlaqəlidir. Dəlilər də bəllidir. Allah Sübhana Taala Əlbə Qara surəsinin 185-ci ayədə dedi ki, nə dedi? Dedi ki, "Femenshehelə minkum ayenı bir də dedim. Femenshehelə minkumu şehra felyasum el ayə." Uzun bir ayədir. Sizdən kim ə, hilalı ayı görmüş olarsa, müşahidə etmiş olarsa, artıq oruç tutsun. Artıq oruca başlasın. Bu hədis və e, bu ayə və ikinci də Allah Rəsulullah sallallahu əleyhi və səlləmün hədisidir. Allah Rəsulullah sallallahu əleyhi və səlləmün hədisi lazımdır ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Sumul ru'yetihi və iftiru ru'yetihi." Yəni onu görməklə, yəni hilalı görməklə oruç tutun hilalı görməklə iftar edir. Yəni orucun başlaması və orucun bitirilməsi hilalın görülməsinə eee tabedir. Hilalın görülməsi ilə təmin edilir. Əgər belə bir xəbər, əgər belə bir hal e, mövcuddusa, yəni xəbər gəlirsə ki, ay görülüb artıq oruca başlanılır ayın əvvəlində həmçinin əgər xəbər gəlirsə ki, iki nəfər ədalətli, güvənilən şəxs ayı görmüşdürsə, Ramazan axırında o zaman oruc bitirilir, Ramazan ayı tamamlanır və artıq növbəti günün fitr bayramı və ya Şəvvəl ayının biri olmasına etibar edilir. Və bundan sonra müəllif sözünə davam edərək, deməli, cümlənin ikinci hissəsi. Hansı ki, nə dedi? Dedi ki, Ramazan ayının axırına aiddir. Nə dedi? Dedi ki, "Aura hilalə şavvalin sema." Və ya şavvalin hilalını görmüş olarsa oruç ə, oruç tutur. Yəni burada nə qəsd olunur? Yəni bir nəfər Yəni bir nəfər gəlib, keçən dərsdə də bu məsələyə toxunduq ki, müəllifin sözü də var idi bu barədə. Əgər bir nəfər, çünki ayın çıxması üçün, Ramazan ayının çıxması üçün bir nəfərin görməsi kifayət etmir, hətta ədalətli olsa da, hətta güvənən olsa da, iki nəfərin görməsi gərəkdir. Və iki nəfərin bunu xəbər etməsi gərəkdir. Əgər belə bir xəbər iki nəfərdən gələrsə, o zaman artıq oruç tamamlanır. Amma müəllif burada nə deyir? Müəllif burada dediyi kimi aiddir və ya hansı hal ayətdir, bir nəfərin görməsi halında. Bir nəfər gəlib Şəvvəl hilalını gördü, gördüyünü e, iqrar edərsə, bəyan edərsə, o zaman onun görməyinə etibar edilməz və növbəti günü yenə də oruç tutular. Və Ramazan ayı 30 gün olaraq tamamlanır. 30 gün olaraq tamamlanmışlar. Niyə görə ona görə ki Ramazanın axırını üçün bir nəfərin görməyi kifayət etmir. İki nəfərin görməsi gərəkər. Yəni hilalı görüb gəlib xəbər etməsi gələcək. Əgər belə bir xəbər gəlmiş olarsa iki nəfərdən o zaman Artıq bəli. E, Oruç tamamlanır və nə edilir? İftar edirlər. Artıq e, Ramazan ayı bitmiş hesab edilir. Əgər gəlib bir nəfər xəbər edərsə, o zaman Ramazan davam etmiş sayılır. Şəvvəlin hilalı görünməmiş sayılır, belə deyək. Elə baxmayaraq ki, bir nəfər onu görüb. E, və növbəti günü də Yenə də oruç tutulur ki müəllif buna işarə edir. Ona görə nə deyir? Deyir ki, "Əwraya hilala Şəvvalın sama." Əyr. Əyr. Bir nəfər gəlib Şəvvəl hilalını gördüyünü xəbər vermiş olarsa, bu kifayət etmir Ramazanın bitməsinə və ya orucun tamamlanmasına cemaatin yenə də növbəti günü də oruç tutması gərəkdir və Ramazan ayının 30 gün olmasına etibar edilir və ondan sonraki gün artıq e, belə deyildə avtomatik olaraq nə olur? E, artıq Şəvvəl ayının 1-i olur və bayram sayılır. Ona görə də Ramazanın sonunun e, yəni hilalının görülməsi üçün iki nəfərin gör iki nəfər ədalətli olan şəxsin görməsi gərəkər ki, bu görülməyə etibar edilsin və məqbul sayılsın, qəbul edilmiş olsun. Əks halda bir nəfərin görməsi hələ yetərli deyil, hələ yetərli deyil və bir nəfərin görməyi orucun tamamlanması üçün yetərli sayılmır. Ona görə də nə edilir? Oruca davam edilir və Ramazanın 30 gün olmasına etibar edilir və sonrakı gün artıq avtomatik dediyim kimi Şəvvəl ayının 1-i hesab edilir. Bax burada e, qalırıq inşallah Allah'ın izniylə və gələn dərsdə şeyxin kitabın şərhini davam ettirəcəyəm və sonda uca Rəbbimiz Allah'a həmdsənə edirəm. Assalamu aleykum və rahmetullah və bərəkətü